Bu gün bilirsiniz ki, qəhrəman şəhidimiz Bəxtiyar İslamoğlu doğum gününə əlaqədar toplaşmışıq. Hər birinizə minnətdaram, çox sağ olun ki, burada həm şəhid ailələri var, həm digər qonaqlar var. Sağ olun ki, şəhidlərimizin xatirəsini hər zaman əziz tutursunuz, onları yad edirsiniz. Biz də gənclər ev olaraq bu günə qədər bu istiqamətdə fəaliyyət göstərmişik. Bundan sonra da nə qədər gücümüz var, inşallah davam edəcək. Bizim şəhidlərimiz bizim baş tacımızdır, şəhidlərimizin xatirəsi bizim üçün hər zaman əzizdir. Onları yad etmək, onları təbliğ etmək, onları gənclərə örnək olaraq göstərmək bizim borcumuzdur. Mən istəyərdim, məclisin sonunda olsa, Bəxtiyar İslamoğlu doğum günü münasibəti ilə toplaşdığımız tədbirdə Bəxtiyarın və torpaqlarımızın azadlığı və canından keçən bütün şəhidlərimizin əziz xatirəsini rəqəli şükürlə yadırıq. Şəhid analarımız xahiş edərdim, gəlsin bura nənə.